Azərbaycanda təxminən bir ilə yaxındır siyasi partiyaların fəaliyyətində bir qədər aktivli müşahidə olunur, amma bir çox partiyaların fəaliyyətində aktivli müşahidə olunmur. Və hükumət tərəfindən bir sıra partiyalara yer verilir, bir sıra partiyalara yer verilmir. Partiyalar arasında ikili standartlar var mı? Varsa buna səbəb nədir? Və niyə, misal üçün, sizin də təmsil olduğunuz Birlik Partiyasının aktiv fəaliyyəti gözə çarpmır? Bizim təşkilat, partiya, hələ Sovet dönəmi dövründə 88-ci il, 87-ci ilin axırından Birlik Cəmiyyəti, Allah rəhmət eləsin, İsfəndiyə Coşqun var idi, şair, mübariz bir insan idi. Onun başçılığı ilə yarandı. Xəlil Rıza da orada iştirak edirdi. O vaxt müəyyən ziyalılar, yəni dövrədir, qayıdıram ki, götürün ki, Sovet dönəmində bu insanlar azad düşüncə sahibləri bu baş altında toplanırdılar. Bir qrup ziyalılar, İnşaat Universitetinin müəllimləri, cavan gənclər, beynəmləlçi döyüşçülər, yəni o vaxt Əfqanistanda vuruşmuş qardaşlar və bizim orada da təmsil olunurdu cavanlarımız və o dövrdən də fəal təşkilatı şəkildə qoşulduq siyasi hadisələrə. Həmən Birlik Cəmiyyətin mənşəyi o dövrdən oldu və o 90-cı illərdə baş verən hadisələrə, xalq hərəkatı, meydan hərəkatı, fəal iştirakçısı olduq. Partiya formalaşmağa başladı, o vaxt hərəkat dövrü, müstəqillik və Ermənistan-Azərbaycan arasında yaranan o münaqişə falan. 90-cı illərdə partiya formasını seçildi və keçdi partiya, Birlik Partiyası. O dövrdən sonra mən ordu xalq cəhbəsi yaradılmasında iştirak elədim, xalq hərəkatının yaradıcılarından biri kimi. Və sonraki dövrdə bu xalq cəhbəsinin rəhbərləri məlum oldu ki, millətə, xalqa xidmət etmədilər. Mən o dövrdə onlarla açıq mübarizə apardım. Xalq cəhbəsinin içində də, töhmət də verdim xalq cəhbəsinin Ali Məclisin nəzarət təftişin. Təbii ki, o dövrdə mən başa düşülmədim. Çünki sonradan bir gün məlum oldu ki, bu insanlar o vaxt milli dövlət təhlükəsinin, SSR dövlət təhlükəsinin Azərbaycan və ora bağlı insanlar olub, idarə olunan insanlar. Və o dövrdən bizim əleyhimizə əks təbliğat aparmağa başladılar. Yəni, biz deputat seçkilərində iştirak etdik, bizə təklif olunanı qəbul eləmədiyimizə görə seçilmişdik 90-cı ildə. Bizə təklif olundu ki, bunu qəbul eləyin, imza eləyin, mandatınızı alın. Mən və bir neçə bizim dostlar, hansı ki, biz imtina elədik. Dedi ki, vətən, millət uğrundadırsa, xalq seçicisi olacaq, yoxsa da yox. Təbii ki, o dövrdən bizə qarşı çox böyük əks təbliğat ki, və sonradan da Heydər Əliyev gəldi hakimiyyətə. O dövrdə də, siz bilirsiniz ki, Heydər Əliyev SSR-i boyda hegemon dövlətin 4 nəfər ən aparıcı adamı var idisə, həm bu təhlükəsiz sahəsində və siyasi idarə etmə sahəsində adamlardan biri idi. Və gəldim, bax, görüşlər də keçirdi. Bir çox görüşlərimiz oldu, birlikdə nümayəndələrlə söhbətlər oldu, təkliflər oldu, hakimiyyətdə iştirakı ilə bizə gizlətmirik. Və biz də qəbul eləmədik, obyektiv səbəbləri var idi. Çünki o dövrdə heç bir qanun, belə deyək də, işləmirdi. Yəni, keçid dövrüydü və biz də keçmişimizi bilirdik, gücümüzü bilirdik və da gəlibdir bu adam, bu problemlərin içində olubdur. Dağlıq Qarabağda o dövrdə 65-67, 75-ci illərdə hadisələr oldu. O vaxt Milli Təhlükəsizlik, o vaxt KGB-nin sədri olmuşdu Azərbaycanda və mən söhbət əsnasında da dedim ki, bu problemlərin içində olmuş adamsınız idarə etmədə. Hər halda bizdən yaxşı bilirsiniz problemləri. Biz çalışacaq ki, mani, o çünki o sabah ki, o dövrdə söhbət edir, maliyyəçilik törədir, müxalifət, partiyalar. Biz dedik, pasiv fəaliyyət formasını qəbul edəcəyik, məsələlərə münasibət bildirəcəyik, amma çalışacaq mani olmayaq. Və müəyyən müddət, belə deyək də, pasiv qaldı bu təbii, realdır. Bir bu, təbii səbəbi ki, bəli, mətbuatdan, belə nəzərdən biraz yayılmış kimi oldu. Amma buna baxmayaraq, mənim şəxsimdə, mən beynəlxalq televiziyalara da, mətbuata da intervyular verirdim, münasibət bildirirdim, bəyanatlar verirdim. İndi qeyd elədim, niyə nəzərə almırdılar? Çünki biz götürəndə mövcud siyasi hakimiyyətə o qədər onun siyasətinə uyğun deyilik. Bildiyiniz kimi, 2-ci Qarabağ müharibəsi oldu və bu müharibənin bir çoxları qalibiyyət, bir çoxları məğlubiyyət adlandırır. Sizin fikrinizcə Azərbaycan qalib çıxdı mı bu müharibədən? Konkret bir neçə, buna da yanaşma başqa cür ola bilər. Bir şey deyim, 200 ildən çox biz tarixi obyektivliyə qiymət vermədən
günləri desək ki, belədir ya belədir, bu başqa cür anla bilər. İlk öncədən deyim ki, qələbədir. Minusundan, plusundan bu qələbədir. Niyə qələbədir? İtirilmiş torpaqlarını geri qaytardı, Şuşanı geri qaytardı, səhrətlərini bağladı. Yaxşı pis. Elə deyil, deyil. İtirilmişin geri qaytarmaq bu qələbə sayılır da. Bunu qoyduq qırağa. Dünənə qədər Azərbaycan bu tarixi kəsimdə, belə deyək, bu coğrafi yerləşdiyi relief mövqedə nə olub? Siyasi dövlətçilik baxımından və nəyə görə bugünə gəlib düşüb? Ora qısaca səyahət etmək lazımdır ki, o dövrdə Çar Rusiyası ilhaq edib, Qazarlar dövlətindən müharibə nəticəsində qalib gəlib buranı istila edib. Bunu kim dana bilər bu günləri? Mümkündür danmaq? Xeyr. Dövrlər boyu, məsələn, Çar Rusiyası dağıldı, Sovet dönəmi gəldi. Sovet dönəmi dağıldı, müstəqillik adını qoyduq da bugün. Yəni, bu dövrdə buranı istila eləyən insanlar, o dərin dövlət deyirəm, Rusiya dərin dövləti dəyişməyib. Onlar ötürürlər. O düşüncə bugün də yaşayır. Buna ispat Rusiya Federasiyasının prezidenti Vladimir Putinin 5 il bundan öncə Yerevanda Ermənistan dırnaq içərisi ziyalarla görüşündə konkret birbaşa, bu YouTube kanallarında da var, siz də şahid olmuşsunuz, çıxışı. Kim? Babanız Pyotr sizə yaratdığı şərait və onun sizin haqqında etdiyi vəsiyyətləri biz bugün də riayət edirik və çalışacağıq ki, həmişə erməni xalqının yanında olaq, onların istəklərini müdafiə edək. Rəsmi çıxışı var. Və İYU hadisələri ərəfəsində Tovuzla bağlı Rusiyanın siyasi xadimləri, hakimiyyətdə olan, hakimiyyət təmsil edənlərində bu istiqamətdə konkret bəyanatlar oldu. Yəni, bunu deyirəm ki, nəzərinizdə qalsın. Və son bu 44 günlük müharibənin axırıncı günü sülməramlı imzası oldu gecə, onunla keçən gecə. Mən hərbçi, yarım hərbçi, Əfqanistan vuruşu görmüşəm, Qarabağ müharibəsində, bu ikincisində də yaxından iştirak eləmişəm, silah əlimi almasam da, olmuşam görüş filan. Bunu nəzərdən qaçırırlar insanlarımız. Bir saat, qol çəkiləndən bir saat sonra belə tam hazırlıqlı, hər tərəfli, ağır silahlarla silahlanmış bir ordu girdi Azərbaycan ərazisinə. Bu müqavilə bağlanır, vaxt tələb edir, zaman tələb edir. Bu nəyə dəlalət edir? Günləri sülməramlar gəlib oturub bu və ya digər formada. Qəbul etsək də, etməsək də. Adı sülməramlıdır. Ən azı Azərbaycan siyasi hökuməti və ictimaiyyət, ictimaiyyətin fəal insanları, partiyalar filan birlikdə təzyiq etməlidirlər ki, bu sülməramlı qəbul olunmuş sazişdə də var. Ermənilərə nətər xidmət eləmirlər, əzizim. Azərbaycan icmasına da o cür xidmət eləməlidirlər. Bu günə kimi bunu görmürük. Bax, təhlükə budur. Azərbaycanda müharibədən sonraki iqtidar müxalifət münasibətləri hansı yerdədir? Arzu olunmaz bir vəziyyətdir. Mən mövqeyimi deyim, bir il bundan öncə, ondan da qabaq, sonraki bax, günə qədər mənim çıxışlarımda daim demişəm, biz Azərbaycan xalqı üç vurusa qarşı vuruşur. Hələ bu dağlı, bu qara müharibə başlamamada. Birinci, bu bizim torpaqları istila edən erməni haylardır. Erməni adı düzgün deyil, ictimaiyyəti çaşdırırıq. Ermənistana gəlmiş erməni haylarıdır onlar. İndi ona da qayıdarıq bir cümlə ilə. Birinci onlardır. İkinci, sıralamanı deyirəm. Pandemiyadır. Üçüncü, içimizdə olan haylardır. Bu məmurlar ki, mən üç sıralamanı deyirəm. Amma bunların ən başında durur içimizdəki bu haylar, məmurlar. Çünki torpaqlarımızın istila olmasına da səbəb onlardır. Və o vaxt təklif edirdim, bunların üçünlə də paralel mübarizə aparılmalıdır. Düzdür, prezident çalışır, icra başları həbs olunur, çıxardılır. Ancaq bu, bilirsiniz, nətərdir? Uzaqdan görülən danuduzu kimi bir şeydir. Bu kütləvi şəkildə baş verməlidir. Nətər ki, 44 günlük erməni haylarına, müstəmləkələrə, terroristlərə qalib gəldik.
Bu da içimizdə, bu islahatlar, belə deyək də, sürətlə baş verməlidir. Buna da zəmin də var, baza da var, siyasi iradə də var. Ali Başkomandan elan eləyib özü, xalq hazır. Mexanizm də var. O təklifi də vermişəm mən. Kadr deyir, xalqın içində istənilən qədər kadr var. Mexanizmini də demişəm, yenə qayıdıram ona. Dövlət məmurlarına imtihan götürürlər. Minlərcə gənclərimiz imtihan verirlər. Onun içindən seçirlər özünə müqabil adamları. Amma imtihan vermiş, yüksək səviyyədə praktikası təhsil olan insanlar qəbul olunmur ona. Bugün elan olunsa, həmin adamların ünvanları hamısı var. İmtihan komissiyasında. Elə deyil, iki gün ərzində çağırırsan, təyin elə vəzifi onları Azərbaycan iki ayın içində sıraşla inkişaf edir. Çox asan yolun deyir. Buna bir günləri, bax, məsəl üçün, məni efirlərdən uzaq saxlayırlar ki, mən bunu açıqlamayım. Ən asan yolu. Dünənə kimi gəncsiniz özünüz. Bütün dövlət strukturuna imtihanlar keçirir də güya. Gəlir sonra məlum olur ki, heç tanınmayan bir adam oturub idarə edir. Heç bilinmir nəcabəti, təhsili, nədir, nədir. Bir nazirlər təyin elədilər də, təhsil naziri ve göz qabağındadır da hamısı. Amma orada imtihan verən uşaqlar var, yüksək səviyyədə imtihan verirlər, bir dənə o müsahibədən keçmirlər. Kim get sonrası dəvət, nə demək istəyirəm də, asanlığın, onların ünvanları var hamısı. İnandırıram sizi, ikicə günün içində hamısını dəvət edib oturdurmaq olar və keçid dövrü üçün, karantin dövrü deyək də, 3 aylıq işləyir, düzgün işləsə qalır vəzifəsində işləyir. Mən sizi inandırıram ki, inqilab olar. Bu da mümkün deyilmək, çox asan formada. Amma bir gün nə baş verir? Məsəl üçün, elə qısaca da bunu deyim, çünki bu vacibdir. Dəfələrlə hallandırırıq biz bunu efirlərdə. Azərbaycanın səfərbərli idarəsi var, bu hərbi ilə bağlı, əskərə çağırmanı. Ən böyük xəyanətkarlar toplanır orada. Onlar öz işlərini görmürlər, belə deyək də, yaralılarımız, qazilərimiz, şəhid ailələrimiz ortada qalır, şikayətlər qalxır, dövlət içində bir narazılıq yaranır. Hansı ki, onların strukturasında bu işləri görmək üçün ştatlar var, məşğul olmalıdır. Yəni, səfərbərlik insanların yaşadığı yerdə, yaşına uyğun, sənətinə uyğun bütün çeşitləmə sənətləri var. Onlar Daxil İşlər Nazirliyinin və xüsusi xidmət orqanından bir keçdirlər. Kim nəyə çağırırlar, hara görə, hamısını bilirlər. Kim yaralıdır, kim, bütün məlumatlar var. Amma işləmədiklərinə görə bu narazılıq yaranır və növbəti bir struktura yaradır dövlət. Bax, yaxın günlərdə bu veteranların, əlillərimizin, qazilərin, ailəsində məşğul problemlərin həll edilməsi üçün yeni bir struktura yaratdılar, mərkəz. Əslində götürəndə buna ehtiyac yoxdur. Bu, hərbi səfərbərlik idarəsinin bir lavasiya borcudur və Sosial Müdafiə Fondunun, Nazirliyinin. Yaxşı, dövlətin büdcəsi dağıdılır bu cür, dağıdılır. Xalq dövlətlə arasında uçurum yaradılır, yaradılır. Narazılıq yaradılır, yaradılır. Səbəbi kimdir? Dediyimiz strukturadır. Prokurorluq işləmir bizdə. Azərbaycanda prokurorluq işləmir. Diqqəti cəlb eləmək. Bilsiniz nətərdir? Real söhbət və mexanizmi ortaya qoya bilən, xalqa belə deyək də, yol göstərə bilən, mən pis çıxmasın, təkəbbürlük sayılmasın, Allah da günaha sayılmasın. O qədər sabahlı, qeyrətli olanlarımız var ki, efirdən kənar saxladılır, imkan vermirlər siyasi arenada tanınsın. Səbəbi də ki, tanınsa nə baş verir? Xalq dediyimiz yolları eşidir, görür və istiqamətdə tələblərin qoyur ortalığa. Prezidentin özünün çağırışları olur. Özü keçən il bir neçə efirdən vətəndaş fəallığı dəvət elədi xalqı. Çünki görür, özü də görür və gücü çatmır. Əgər gücü çatırsa, bu insanların onda hamısı həbs olunmalıdır.